Salam, hər vaxtınız xeyir olsun, hörmətli YouTube izləyicilərim. Bugün sizə Sumqayıt qəsəbəsi Yaşıldərə yaşayış massivində yerləşən həyət evini təqdim etmək istəyirəm. Evdə hazırda yaşayış var. Hörmətli izləyicilərim, ev çöldən yerdən görsənə bilər, amma ev yerdən deyil, sadəcə kürsüsü evin içərisindən verilib. İndi evin içərisinə girəndə kürsünü də sizə təqdim edəcəm. Ev Qayalı marketin yanında yerləşir. 39 saylı avtobus evin hardasa bir 100 metrliyindən keçir. 5,5 sotda tikilib. Şəxsi özü üçün tikilmiş evdir. Tikinti zamanı satış nəzərdə tutulmamışdı. Ehtiyac olduğu üçün satılır. Yola, avtobusa yaxındır. Sumqayıtın demək olar ki, mərkəzində yerləşir. Qiyməti 95 min manatdır. Ev yerdən 5 daş kürsüdə tikilib. Bu giriş hissəsidir, koridor hissəsidir. Ev 3 otaqdan ibarətdir. Ümumi sahəsi 110 kvadrat metrdir. Qaz, su, ışıq daimidir, istirik sistemi kombidir, dörd tərəfdən də qoşa daşından tikilib. Bu da digər bir yataq otağıdır. Evin sənədi qeydiyyat yoludur. Bir daha qeyd edirəm, qiyməti 95 min manatdır. Real alıcı olsa təbii ki, qiymətdə də razılaşmaq mümkündür. İndi isə evin mətbəxini və sanuzelini sizə təqdim edəcəm. Bu isə evin mətbəxidir. Mətbəx mebeli də var və satış zamanı evin içərisində qalacaq. Evin dörd tərəfdən də pəncərlərinin raşotkası bağlanıb. Çox təcili satılır. Və bu da evin sanuzelidir. Hamam tualet ayrı-ayrılıqda yerləşir. Bu evin hamamıdır. Bu isə ayaq yolu. Əlavə sualınız olarsa aşağıdakı nömrə ilə əlaqə saxlayın. Videomu sonunda izlədiyiniz üçün təşəkkür edirəm.